Sarkisyan Paşinyanı təhqir etdi. Sən alnına satqın yazılan qorxaq rəhbərsən. Sən öz vəzifə kreslonun xatirinə müharibəni uduzan ləyaqətsiz, alnına satqın yapışdırılan qorxaq rəhbərsən. Bunu Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan başnazir Nikol Paşinyana cavabında bildirib. O, Paşinyanı Azərbaycan qarşısında məğlub olmaqda qınayaraq onu vətən xaini adlandırıb. Əlavə edək ki, dekabrın 5-də Nikol Paşinyan müxalifətin ona qarşı irəli sürdüyü ittihamlara canlı yayımda cavab verib. O, bildirib ki, 2016-cı ilin aprel döyüşləri Ermənistan hakimiyyətinin şifahi olaraq əraziləri qaytaracağı vədi verdikdən sonra dayandırılıb. Qeyd edək ki, hazırda Ermənistanda əhali Nikol Paşinyanın istefasını tələb edir. Onlar qeyd edir ki, vəziyyətin bu həddə gəlib çıxmasının tək səbəbkarı məhz Paşinyandır və onun yanlış qərarları səbəbiylə minlərlə əsgər həyatını itirib.